Əsl keyfiyyət bax budur. Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə sizlərin axtardığınız mükəmməl, gözəl bir həyət evini təqdim edirəm. Gördüyünüz kimi evimizin xarici görünüşüdür. Evimizin yerləşmə ünvanı Masazır qəsəbəsi. Masazırda çox gözəl, əla bir tərifə layiq ərazidə yerləşir evimiz. Evimizin ətrafı tam yaşayışlı bir ərazidir. Villalarla əhatə olunmuş çox gözəl, mükəmməl bir ərazidə qapısına qədər asfalt, dəyərli izləyicilər, məktəbin, bağçanın, marşrutun cəmi 50 metr məsafəsində. Ümumi sahəsi 3 sot torpaqda tikilib. Evin də, torpağın da kupçası olan çox gözəl, axtardığımız mükəmməl həyət evi. Dəyərli izləyicilər, gördüyünüz kimi evimizin xarici görünüşüdür. Birinci mərtəbədə maşın üçün qarajdır, əlavə trenajor zalı var. İstəsəniz aşağı mərtəbəni də tam təmirli şəkildə təhvil götürə bilərsiniz və özünüz də təmir eləyə bilərsiniz. Evimizin ümumi sahəsi 3 sot torpaqda tikilib və gördüyünüz kimi girişin sol hissəsində burada gözəl söhbətgahı var. Çayınızı süzüb burada dincələ bilərsiniz və dəyərli izləyicilər, gördüyünüz kimi döşəmə keramaqranitdir. Bax, tavan hissəsidir, işıqlanmasına qədər hamısı nəzərə alınıbdır və burada gözəl bağ üçün yeridir. Ağacları əkilib, bar verən meyvə ağacları əkilib və girişin sağ hissəsində də yenə də dekorativ güllər üçün burada yer nəzərdə tutulubdur. Deməli, dəyərli izləyicilər, 2 gündür burada yağış yağır, gördüyünüz kimi zirzəmi, qaraj hissə qupqurudur. Trapına qədər hamısı quraşdırılıbdır, nəzərə alınıb və evin dörd bir tərəfinə tam rahat şəkildə keçmək olur. Evimizin də qiymətini yenə də sizin nəzərinizə çatdıraq. Qiyməti 195 min manatdır. Real alıcımıza, bizim səhifədən gələn müştərimizə qiymətdə xüsusi endirim olacaq. Yaxından yenə də evin xarici görünüşünü sizə təqdim edirəm. Həqiqətən tərifə layiq, axtardığınız keyfiyyətli, möhtəşəm həyət evi. Evimiz mərtəbə arası manat betondur, riger kolonla tikilib və vaxtınızı almadan keçək evimizin daxilini sizlərə tanış edim, dəyərli izləyicilər. Həqiqətən tərifə layiq, çox mükəmməl, çox gözəl bir həyət evi. Dəyərli izləyicilər, gördüyünüz kimi evimizin giriş dəhlizində döşəmə istipoldur, keramaqranitlə düzənlibdir. Mərtəbələr arası manat beton, həmçinin və riger kolonla tikilmiş çox gözəl, çox mükəmməl həyət evi. İlk öncədən mətbəx hissəsi ilə sizlərə tanış edim. Gördüyünüz kimi mətbəximizdir, ölçüsü kifayət qədər genişdir. Həqiqətən tərifə layiq, çox mükəmməl, çox gözəl həyət evidir. Gördüyünüz kimi buradan mebel üçün yer nəzərdə tutulub və döşəmə istipoldur, keramaqranitlə düzənlibdir. Həqiqətən vallahi billahi tərifə layiq. Mən deyirəm, ola bilər ki, müştərilərimizin bəziləri indi deyir ki, yəqin ki, satış üçün eləyir. Vallahi gəlib canlı şəkildə görsəz, həqiqətən çox tərifə layiq, gözəl bir həyət evidir. Və birinci mərtəbəmizdə yerləşən burada yataq otağımızda gördüyünüz kimi otaqların ölçüləri kifayət qədər genişdir. Hər bir mərtəbəsi manat betonla tikilmiş çox möhtəşəm, gözəl bir həyət evi. Qarşıda qonaq otağımızdır və buradan aşağı mərtəbəyə düşmək üçün pilləkənimizdir. Pilləkənimiz mərmər daşla düzənlib və burada birinci mərtəbəyə məxsus hamam otağıdır. Gördüyünüz kimi, maşallah, hamam otağında ölçüsü kifayət qədər genişdir və tavan hissəsidir. Tuş kabinasının yerinə qədər nəzərdə tutulubdur və hörmətli izləyicilərimiz, burada da çox gözəl, geniş belə bir qonaq otağımız var. Qonaq otağımızın da ölçüsü gördüyünüz kimi kifayət qədər genişdir. Bütün otaqların qarşısı günəş şüası, yəni düşür, heç bir mane otaqların qarşısını kəsmir və gördüyünüz kimi işıqlı, gözəl bir qonaq otağımız burada yerləşir. Qalxaq indi yuxarı mərtəbə ilə sizlərə tanış edim. Gördüyünüz kimi pilləkənimizin ölçüsü də kifayət qədər genişdir, mərmərdən yığılıbdır. Rahat düşüb çıxmaq, tam rahat şəkildə düşüb çıxmaq olur. Geniş belə bir pilləkəni var. Həqiqətən zövqlə yığılmış gözəl bir həyət evidir. İkinci mərtəbəmizdə də gördüyünüz kimi yataq otaqlarıdır. Yenə burada hamam otağıdır. Növbəti bir yataq otağımız burada yerləşir. Balkonun çıxış hissəsi. Burada da ki, yenə bir yataq otağımızdır. Baxın, burada yenə bir geniş işıqlı yataq otağımız burada yerləşir. Və növbəti bir yataq otağımız burada yerləşir. bir yataq otağımız burada yerləşir dəyərli izləyicilər. Gördüyünüz kimi hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Evimizin yerləşmə yeri çox hündür, gözəl, əla bir ərazidədir dəyərli izləyicilər. Ətrafı da ki tam yaşayışlı bir ərazidir. Gördüyünüz kimi növbəti bir yataq otağımız da budur. Evimiz 6 otaqlıdır, tam paket kupçalı, gözəl həyət evidir və burada da ikinci mərtəbəyə məxsus hamam otağıdır. Tuş kabinasına qədər quraşdırılıb və tavan hissəsidir. Qiymətimiz 195 min manatdır. Bizim səhifədən gələn müştərilərimizə qiymətdə xüsusi endirim olacaq. İzlədiyiniz üçün təşəkkür edirik.